Şamaxıda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi rayon icra hakimiyyətlərinin məişət zorakılığının qarşısının alınması sahəsində monitoring və əlaqələndirmə qrupları üçün təlim keçirib. Təlimdə komitə rəsmiləri ilə yanaşı Şamaxı, İsmayıllı, Ağsu, Qobustan, Ağdaş, Göyçay, Zərdab və Ucar rayonlarının monitoring və əlaqələndirmə qruplarının, eləcə də aidiyyatı təşkilatların nümayəndələri iştirak edib. Ölkə ərazisində məişət zorakılığının qarşısının alınması istiqamətində görülmüş işlərdən və bu sahədə olan problemlərdən bəhs edilib, zorakılığa məruz qalmış şəxslərin müdafiəsinin təşkilinin zəruri olduğu vurğulanıb. Təlimdə məişət zorakılığının qarşısının alınması sahəsində monitoring və əlaqələndirmə qruplarının hesabatları da dinlənilib, qarşılıqlı diskussiyalar aparılıb.